Mən Anar Usta, hər kəsi salamlayıram. Yeni bir manqal kompleksimizi müştəriyə təhvil edirik. Manqal kompleksi ümumilikdə 10 metr yerdə tikilir. Kürəsi, manqalı, rus peçkası. Bu rus peçka həm təndir kimi işlətmək olur, həm də peç kimi. Odunla da işləyir, qazla da. Bu termometri içinin istiliyini bilmək üçün. Bu zasnonkası. Manqalımız 20 şişliydi. Kürə, mini kürə. Bu zasnonkası. İçinin termometri içinin istiliyini ölçmək üçün. Və bunlar da içinə hava ötürmək üçün. Yanında da stolu. Bu tərəfdə də moykası və stolu.